bir şəxsiyyət idi ki, iddia edərdi ki, səlunu qəblə ən təfqiduni. Nə qədər məni əl üzdən verməmsiz, nədən istəyirsiz soruşun. Ardıca buyurardı ki, fəinnə indi ilmul əvvəlinə və ilmul axirin. Adəmdən xatəmə, xatəmdən qiyamətə bütün elmlər mənim sinəmdədir. Və hətta buyurardı ki, fəinni arafu bituruqis səmai min turqil ərz. Mən göyün yollarına, yerin yollarından yaxşı bələdəm. Bunları deyən bir imam, o imam ki, peyğəmbərlə eyni nurdan. O imam ki, peyğəmbər buyurub, Ali, ənə və Ali gün əbəba hazihil ümmə. Mən və Ali bu ümmətin atalarıyıq.